Salam, Real TV-də Azərbaycan Respublikası Milli Məclisinin sədr mavini Professor Fəzail İbrahiminin profilidir. Hər vaxtınız xeyir Fəzail mənim. Salamlar olsun. Profil layihəsində ilk dəfədir ki görüşürük. Nə qədər rəsmi məkanda olsa, hər halda çalışaq, biraz qeyri-rəsmi söhbət eləyək. Təbii. Fəzail mənim, ümumiyyətlə, sizin ömür yolunuz maraqlıdır. Yəni, əvvəla gəlin başlayaq mühitdən. Hansı mühitdə doğulmuşdunuz və o mühit necə oldu ki, sizi illər sonra gətirib məhz belə bir kürsüyə çıxartdı? Ümumiyyətlə, ictimai-siyasi həyata sizi elə bilir ki, atdı. Çox adi bir mühitdə doğulmuşam. Zəhmətkeş bir ailədə, atam bənni olub, anam evdar qadın olub. Ailəmiz kifayət qədər geniş, 4 bacı, 5 qardaş olmuşuq və adi həyat yaşamışıq. Amma o mühitdən danışan zaman mən ilk növbədə gündəmi onu gətirərdim ki, bizim yaşadığımız, yəni doğulduğum, yaşadığım rayon və kəndimizə 64-cü ildə elektrik enerjisi verilib, işıq çəkilib, deyil diliyilə desək. Biz 64-cü ildə artıq mənim 13 yaşım var idi və orta məktəbin 6-7-ci sinifində oxuyurdum. Yəni, 6-cı sinifə qədər biz lampa işığında dərs oxumuşuq. Bax, yaşadığım, böyüdüyüm, mühit oğlu. Çox rahat bir həyat tərzi yaşamışıq. Belə varlı həyat tərzi yaşamasaq da ac olmamışıq, çörəyimiz olub. Atam kifayət qədər zəhmətkeş ailə olub. Bütün varlığımızla məktəbə bağlı olmuşuq. 5 qardaşdan hal-hazırda 3-ü elmlər doktoru, professordur. Məndən kiçik qardaşım tibb elmlər doktoru, professordur. Demək, Respublikada tibb universitetinin cərrahiyyə kafedrasının professordur. Məndən böyük qardaşım Perimdə yaşayır. Kənd Təsərrüfatı Akademiyasında kafedra müdürüdür, biologiya elmləri doktorudur. Yəni, o mühit demək haradasa bir kifayət qədər imkan verib ki, bütün bunlara gəlib çıxmaq olsun. Amma bəzən doğrudur, insanın formalaşmasında genetik kod, mühit, bir də tərbiyə. Bu tərbiyə də iki yerdə verilir, məktəbdə və ailədə. Biz bunların hamısından kifayət qədər yararlanmışıq. Ona görə də bu Tanrı tərəfindən verilmiş bir taleyi yaşamışıq. Deyim ki, ola bilərdi o mühitdə yaşayıb, oxumamaq, yəni dərsə sevgi olmasın, meyl olmasın. Bu görünür bu qismət payıdır. Bir alın yazısıdır ki, orta məktəbdə kifayət qədər biz məktəbə maraqlı olmuşuq. Özdə deyim ki, atamın da təhsili olmayıb, anamın da ki, belə xüsusi bir tələblər qoyulsun. Heç kim tərəfindən mütləq oxumaq lazımdır və filan, bu təşəbbüs də olmayıb. Təbii bir axın baş verib, amma o mühiti deyiləndə mən bir məqamı xüsusi vurgulamaq istərdim. Təsəvvür eləyin, enerji yox, işıq yox. Lampada, şam işığında. Bəli, qış vaxtında. Dərs oxuyursunuz. Lampa yanır, bir dənə də lampa evin ortasında. Amma çox qəribə bir qış vaxtında bir atam rejim qurmuşdu. Çörək axşam yeməyini yeyəndən sonra bizim üçün bir, təbii ki, o vaxta qədər biz dərslərimizi filan hazırlayırdı. Bizim üçün bir qəribə bir rejim yaranmışdı. Qış vaxtı, yer, qar, hər tərəf şaxda, heç yer yox, qaranlıq. Və bir evin içindəsən, amma bu mühitin özündə çox maraqlı bir məqam yaranmışdı. Nədən ibarət idi? Yemək yedikdən sonra, demək, lampanı qoyurduq ortalığa, xalının üstünə. Aha, maraqlıdır. Üç qardaşdan biri növbə ilə. Biz qiraət keçirirdik. Belə bunu elmi dildə deyilən. Nə oxuyurduz? Hansı əbiyyət oxuyurduz? Azərbaycan nağıllarının demək olar ki, qış nə qədər imkan verir hamısı, Koroğlu dastanın, nə bilim, bütün əlimizə nə keçirdisə hamısını özdə növbə ilə bir nağıl oxunub qutarandan sonra artıq yuxu başlanır. Bax, o lampa işığında təhsil alan, oxuyan Fəzail İbrahimli böyüyəndə kim olmağı arzulayırdı?
Laf uşaqlıqda müəllim olmaq istəmişəm və arzuma da çatmışam. Nə zərurət idi müəllim olmaq ümumiyyətlə? Məsələn, tutaq ki, mən o vaxt müəllimlərin nüfuzunu görürdüm. Biz müəllim görəndə, hətta indi mənlə yaşıd olanların hamısı buna şərik olar, bu fikrimə tək mən deyildim. Bizə dərs deyən müəllimləri görəndə, ani olaraq başımızdan geyimimizi çıxardır. Yəni, onun müəllim üz-üzünə gələndə biz onun qabağında başımızı... Belə bir psixologiya vardı. Məsələn, tutaq ki, müəllimlər haqqında düşüncəmiz vardı. İndi bunu hamı deyir, amma bu reallıqdır ki, görən o müəllim nə ilə qidalanır, nə yeyir, necə yaşayır. Bir müqəddəs obraz idi. Onlara biz qibdə ilə baxırdıq və el içində çox böyük nüfuzu var idi. Mənim oxuduğum həmən mühitdə. Müəllim Fəzail İbrahimlinin məvacibi nə qədər olur? İlk məvacibdə nə almışsınız? 120 manat. Nə almışsınız? Bax, ilk dəfə o maaşı götürəndə. Demək, hansısa ki, bir arzunuz var idi. 21 yaşım tamam olmuşdu aprel ayında. 22-nin içində idim və sentyabrda 22 yaşın içərisində sentyabr ayının axırında mən maaş aldım, 120 manat. Çox sevindim, ilk maaşım idi və sevinclə gətirdim onu, təqdim elədim atama. Baxdı belə diqqətlə, atam da dünya görmüş adam idi. Dedi, oğlum, sən artıq sənin sarı narahatçılığım qutardı. Sən bu dövlətin bancına üzv oldun. Təhsilin var, yaşaya bilərsən. O sənin halal pulundur. Ona mən toxuna bilmərəm. Ona mən yə durmayacağım. O sənin pulundur. Amma mən təbii ki, bunun deməklə deyildi. Bir ailədə büdcəyə idi. Bəli, bəli. Anamız da verirdi pulu. Elə atam da qazandığını ona gətirib verirdi. Mən də maaşı... Ailədə bir ümumi büdcə olurdu. Bəli, ailə büdcəsi idi. Bu planlaşdırılmış formada idi. Deyim, belə dağıdıcı həyatımız yox idi. Axı, bu şəhər yeri deyildi. Yaxud da ki, belə firavan həyat deyildi. Sağa, sola səhmək. Hər şey planlaşdırılmış formada olurdu. Fəzəmə, bir müəllim olaraq nə dərəcədə hərdən ədalətsiz qərarlar vermişsiniz öz tələbələrinizə. Yəni, qiymət yazmışsınız, amma sonra peşmən olmuşsunuz ki, yox, belə deyildi. Mən tam səmimi deyim. İndi mənim tələbələrim, bax, bu Milli Məclisdə də oturur. Deputatlarım var, deputat tələbələrim var. Onlar bugünlərdə məni görəndə əllərin cibindən çıxardır. Bir dəfə yas yerini getmişdik Heydər Məscidinə. Və orada mənim deputat həmkərlərimlə gedmişdim. Orada bir nəfər bizi görən kimi siqareti yerə atdı. Hüquq mühafizə orqanında çox yüksək vəzifədə işləyirdi. Və tələbəniz olub. Tələbəm olub. Bugünlərdə həmən hörməti saxlayır. Tərəzinin gözünü çalışmışam, pozmayayım. Müəllimi hörmətdən salan birincisi onun nəfsidir. Rüşvət təklif ediblər sizə. Bilirsiniz. Mənim o tək mən deyiləm. Bakı Dövlət Universitetində bugünləri mənlə həm yaşıd bir nəsildən olan insanlar var. Bir qırmızı xət keçdi o dövrdə. Mən deyim ki, tək mən deyiləm. Biz elə bir bizə bir vəh gəldi mi deyim, biz qəribə bir dalga yarandı ki, biz özümüzü elə vəziyyətə gətirdik ki, artıq bu düşüncədən uzaq olduq. Bunu ona görə rahat deyə bilirəm ki, ekrana baxan hər biri orada baxıb ürəyindən başqa şey keçirtməsin. O halallığı dövdür. İndi siz sual verə bilərsiniz ki, bəs yaxşı, orada tapşırıqlar var idi, filan var idi. Yəni, mən demək istədim ki, tapşırıqlar indi təbii ki, universitet mühürlədəsə qoyur zərfəkməli, xayiş edirəm, nə bilim, zaçıq kitabçan və s. Yox, əvvəla uşaqlarla münasibət o səviyyədə qurulub, mən çox İntizam sevən, özünə hörmət adamım, hər kəsin həyatda bir var dövlət düşüncəsi var. Mənim şəxsiyyətim mənim, mən tanıyanlar yaxşı bilir. Bir kəlimə artıq əski, heç kimlə nə danışmaram, nə də mənə qarşı imkan vermirəm. Tələbə də müəllimə baxır onun əxlaqına, onun özünə aparmağına. Tələbə sentyabrda imtihan yoxdur ki, elə sentyabrda gələn kimi cumsun sənə desin ki, Əvvəla, mən o işlədiyim mühitdə o demək deyil, başdan ayağa rüşvət qorruq idi, bir dənə mən toz içərisində çiçək idim. Yox, orada
çox az hallarda olardı ki, məsələn, tutaq ki, qrupda 25 nəfərdən 3-ü 4-ü belə natəmiz addımlar ata bilərdi. Sentyabrda auditoriyaya girmisən, özünü təqdim eləyirsən. Yanvarda imtihan başlanır, artıq sənin obrazın var. Buna yaxınlaşmaq olar, olmaz. Siz mənim tələbəm olsaydı, sizin də cəsarət çatmazdı o düşüncəyə gələsiniz. Yəni, özünü aparmaqdan asılıdır hər şey. Bəli, mən ona gəlib çıxmaq istəyirəm. Həm özünü bəli. Necə aparırsansa elə, amma tapşırığa qulaq asmışam, necə balans etmişam onu. Məsələn, səhrada bitmir ki, bir də görürdün, ən yüksək eşalondan bir tapşırığı var. Sən artıq sevgidən yox, məcburiyyət üzrünə, sən mi danışıram, bunu yetməliydim. Yaxud illərlə oturub durduğun bir adam sənə bir imtihan xahiş eləyir. Və bunun içində bir sağlamlıq var, bir səmmiyyət var. Təbii bir hadisə var. Əgər o ən zəif uşağı xahiş edib, mən ona 4 yazırdımsa, zəif uşağı, artıq o qrupda 3 alan uşaq olmazdı. Bax, bu yolla o ədalət hissini bərpa eləyirdi. Fəzal mən, incisənətə marağınız necədir? Mədəniyyətə, ədəbiyyata məşğul olmuşsunuz mu, olursunuz mu? Hobbiniz nədir ümumiyyətlə bu sahələ üzrə? Mən bir düşüncəm var. Mən orta məktəbdə oxuyanda riyaziyyatı öyrənmişəm. Bir müsahibələrin birində də demişəm. Riyaziyyatı dərk etmişəm. Tarixi öyrənməyə çalışmışam. Ədəbiyyatı isə sevmişəm. Mən böyük ədəbiyyat sevgim var. Mən təkcə bir cümlə ilə demək imtihanda demək əla qiymət aldım qəbul imtihanında. Əgər vaxt imkanı isə, bir günlərdə o kompüterdə var, beyində, yadımdan çıxmayıb. Cəlil Məmmədquluzadənin Ölülər əsəri düşmüşdü. Azərbaycan ədəbiyyatı tarixinin, unutmuşam, birinci ya ikinci cildində var, oradan oxumuşdum. Müəllif köhnə həyatın tənqidinə həsr etdiyi Ölülər əsərində İslam eytiqadı və zeyniyyəti nəticəsində kütləşmiş bir qrup avam və nadan cəmaatı, bu mühitdə fürsət ələ keçirmiş olan, xalqı soymaq üçün hər cür hiləyə və fırıldağa müraciət edən ruhaniləri tənqid etmişdir. Əsərin fəlsəfəsi də bir bu cümləyə, Allah rəhmət eləsin, səhv eləmirəmsə Yəhya Seydov idi, bir bu cümləyə mənə əla yazdı. Dedi, sən əsəri təhlil etdin. Yəni, ədəbiyyat sevgisi bu günləri də məndə var və çalışıram ki, çox, şeiriyyəti çox sevirəm. Aha. Həddindən artıq. Yəni, ədəbiyyatı sevməyən adam biraz quruluq olur onda, onun təbiətində filan da. Adətən biz müəllimlərin obrazından danışdıq. Biz müəllimlərin arzularını bir saf, təmiz görürük və ictimai siyasi fəaliyyətə gəldikdə, siyasi aləmə qatıldıqdan sonra siyasətçi Fəzail İbrahimli, müəllim Fəzail İbrahimlinin arzularını nə dərəcədə puç etdi və sizə real mənzərəni göstərdi? Çox, sadəlövlük getdi. Çox maraqlı bir sualdır. Hə, bu həm də çətin sualdır. İndi mən desəm ki, elə müəllim qədər bu siyasətdə də yəni o filan o müqəddəsliyi qoruyub saxlaya bilmişəm. O mümkün olmayıb. Niyə? Müəllimlikdə atdığım addımların hamısı məndən asılı idi. Mən necə istəsəydim, elə də edərdim də. Mən, idarəçilik mənim əlimdə idi. Amma siyasətdə tamam başqa bir dünyadır. Əgər sənin üstünə, məsələn, 40 min seçicin varsa, bu 40 mininin hər birinin bir dərdi olsa 40 min dərddir. Sən necə ola bilər ki, bunların qarşısında mütləq burada bir qrupu qəbul olunmalıdır, gücün çatanı yetməlisən, gücün çatmayanı başa yola verməlisən və ən əsası isə əgər tələbələrimdən indiyə qədər dərs dediyim tələbələrdən biri məndən narazı qalmayıbsa, o demək deyil ki, seçicim də qalmayıb. Yəni, burada görsünüz nələr baş verir. Narazı seçici ilə qarşılaşmışsınız görüşlərdə. İndiyə qədər mənim qarşımda durub, seçki vaxtı bəli, müəyyən apanetlərimiz olurdu, öyrədirdilər, müəyyən qüvvələr, solaxay suallar, zatlar verirdilər, o başqa. Amma bugün mən gedim, xalqla görüşüm, cəmaatla görüşüm, orada bir nifrət əhvalı ruhəli adam görsəm, mən özümü çox pis eləyərəm. Özünüzü pis eləyərsiniz. Bilirsiniz necədir? Bu insandır.
Aha. Sənin gəlib yanına. Ola bilsin ki, sənin istəyi sənin hüdudlarından, statusundan kənardır. Ən aşağısı sən bunu onu başa salmalısan ki, bu mənlik deyil. Bir də var ki, kobud formada insanları otaqdan çıxartmağın iki forması var. Tutaq ki, kimisi otaqdan çıxardırsan, bu atalar misalı var, deyir ki, söz var atam indirər, söz var atdan indirər. Bir var ki, məsə deyirsən ki, rədd ol, çıx get buradan. Xətirinə deyirsən, kobudsan, ruhin incidirsən. Bir də var deyirsən ki, çox xahiş edirəm, zəhmət olmasa azad eləyin otaq. O ikinci dediğin çıxıb gedir, birinci də gedir. Birinci nifrət eləyə gedir, ikincisi isə deyir, necə mədəni adamdır da, indi bundan asılı deyildi. Mən çalışmışam ki, inandıra bilim. Heç bir seçicim deyə bilməz ki, indiyə qədər. Məni Fəzail müəllim Milli Məclisdə 20 ildir mən buradayım, 20 dəqiqə gözlədib. O mümkün deyil. Məsələn, qəbul şöbəsinin müdürü var idi, mən ona indi təqaüddədir. Mən xahiş etmişdim ki, ora gələndə, hətta Milli Məclisdə oturanda da mənə zəng eləyin. Orada fürsət var da, məsələn, tabloda yazılıb 10 nəfər. Onlar çıxış eləyənə qədər sən oradan çıxa bilərsən, gələ bilərsən. Bəli. Hə, həmən müddətdə gedib onları qəbul eləyirdim, durub rayondan bura gəlibsə, mən rayon deputatıyam da. Onu niyə burada gözlətməli? Yəni, nə asılıdırsa eləyirsən, amma deyim ki, hər şeyi edə bilmirsən. Çünki səndən asılı elə şeylər var ki, o sənə aid deyil. Vətəndaş nə vaxt həmrəy ola bilmir? Vətəndaş o vaxt... Gəlisini özünüzdən götürək. Tutaq ki, şəxsi həyatda, fərdi şəkildə deyək. Bax, Vətəndaş Həmrəyliyi Partiyasının mavinisiz, yəni artıq 30 ilə yaxındır. Özünüz nə zaman həmrəy ola bilmirsiniz? Həmrəy o vaxt ola bilmirəm ki, düşüncələr toxuşur orada. Düşüncələr də xarakterin məhsuludur. Xarakdirsə, beynin dərk etməyindən yaranır. Məsələn, hadisələrə yanaşma var. Bəzən o rəngdir, boz rəngdir. Sən bunu qara görürsənsə, artıq çaşırsan, düz görmürsən. Ağ görürsən, yenə də o bozun öz rəngi olmalıdır. O rənglər qarışığı görüləndə, yaxud da ki, mənafi naminə düşüncələr formalaşanda orada mütləq toqquşma ola bilər. Bir var, hadisələri sən obyektiv reallıqdan izah edirsən, bir də var, o hadisəyə yanaşmada sənin mənafiyin var. Artıq orada ədalət hissi ola bilməz. Hadisələrə yanaşmada, həyat tərzində, addımlarda, münasibətlərdə, əgər sən mənafi güdmürsənsə, hamısı sağlam olur. Mənafi güddün. Siyasətdə də, müəllimlikdə də, həkimlikdə də, bütün sənətlərdə şəxsi mənafiyin müstəvisində düşünürsənsə, orada heç vaxt təmizlik ola bilməz. Bugün də pedaqoji fəaliyyətinizi davam etdirirsiniz. Balansı necə saxlayırsınız? Tutaq ki, belə deyək də, saf təmiz müəllim və yaxud dediyim kimi və siyasətçi seçiciləri ilə görüşən, yəni ictimai siyasi həyatda kifayət qədər tanınan Fəzail İbrahimli. Mən çox gənc ikən müəllim işlədim bu. Gənc vaxtında insanın nəfsi iti oluraq. İnsan ömrünün 50 yaşına qədər nəfslə ağıl arasında müharibə gedir. Həmişə nəfs zorlayır ki, qabağa geçsin, pula, həyata və s. O dövrü uğurla keçən adam sonradan səhv edə bilməz. Bir müsahibəni oxumuşdum sizinlə. Deyirsiniz ki, nə kredit borcum var, nə də belə öhdəliyim. Hə, yoxdur. Mən rəvan yaşamışam. Günlərdə rəvan yaşayıram. Övladlarımın Allah üzün ağ eləsin. Bizim müqəddəs kitabda deyilir ki, Tanrı valideynləri övladından imtihan edir və övladından xoşbəxt edir. Tanrı mənə bütün xoşbəxtlikləri verib. Çox görməsin Allah. Varlı həyat yaşamamışam. Çalışmışam ki, bilirsiniz, həyatda ola bilməz ki, insan həm varlı olsun, həm də aburlu. Həm cəmiyyətin gözündə varlı olsun, Bəli. Həm də əxlaqlı. Bu tərəzinin gözüdür, ikisinin biri ağır gəlməlidir. Mən çalışmışam ki, avruma, ismətimə daha çox üstün. O mənim varım, dövlətimdir, mənim şəxsiyyətim. Ona görə də çalışmışam, ona daha çox üstünlük verir. Əzəl əbəm, təşəkkür edirik bu ayrılan vaxtda. Doğrudan da biz əslində həm müəllim, həm də siyasətçi Fəzail İbrahimlinin bir obrazını gördük. Yəni sizin elə özünüzün sayənizdə minnətdarıq.
Real TV'de Azərbaycan Respublikası Milli Məclisinin sədr müavini Profesör Fəzail İbrahimin profiliydi. Salamat qalın.